yapacağız da. Necə? Sonra qədər baxırsınız. Müsəlman, əlimi saxla, qırmızıdır. Baba, kimisə əlim bəndi var orada. Hədi, adam şəkli, gəl. Adam. Qaqaş, qərib cavit sən idi. Bəli, bugünkü proqramımız. Sən beyin qızı filmdən qaldım. Mənim sana mı? Kimi? Çək, qaqa, bu da New York. Bundan artıq o ne daha? Bu nədir, hər yerdə? Bunun işığını sana da verirlər, sənə xəbərin var. Mingəçevir nədir? Ay, yaxşı, bu kimdir?